Bir neçə dəqiqə bundan əvvəl Oğuz rayonu ərazisində zəlzələ baş verib. Qafqaz İnfo xəbər saytı bildirir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Məlumatda qeyd olunub ki, 30-u 7-ci ay 2023-cü il tarixində yerli vaxtla saat 13:04-də Şəki stansiyasından 10 km şərqdə Oğuz rayonu ərazisində 3 bal gücündə yeraltı təkanlar olub. Zəlzələnin ocağı 18 km dərinlikdə yerləşdiyinə görə təkanlar çox hiss edilməyib.